Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda intihar hadisesi baş verib. Lentazın məlumatına görə hadisə paytaxtın Binəqədi rayonu Xocahəsən qəsəbəsində qeydə alınıb. Laçın rayonundan olan məcburi köçkün 24 yaşlı Atabala Xalid oğlu Ümbətov yaşadığı evdə özünü asıb. Onun özünə qəsd etməsinin səbəbi hələlik məlum deyil. Qeyd edək ki, Atabala Ümbətov vətən müharibəsi iştirakçısıdır. O, Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlının işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Allah rəhmət eləsin.